Onlar bu barədə danışarkən İsa özü aralarında durub onlara "Sizə salam olsun" dedi. Onlarsa çaşıb dəhşətə gələrək bir ruh gördüklərini zənn etdilər. Amma İsa onlara dedi: "Nə üçün təlaşa düşürsünüz? Nəyə görə ürəklərinizə belə fikirlər gəlir? Əllərimə və ayaqlarıma baxın. Bu, mən özüməm. Mənə toxunun və baxın. Çünki məndə olduğunu gördüyünüz kimi ruhun əti və sümüyü olmur." İsa bunu deyib onlara əllərini və ayaqlarını göstərdi. Onlar hələ sevincdən inanmayıb heyrətlənərkən İsa onlara dedi: "Burada yeməyə bir şey varmı?" Ona bir tikə bişmiş balıq verdilər. İsa da yeməyi götürüb onların qabağında yedi. Sonra İsa onlara dedi: "Sizinlə birgə olarkən söylədiyim sözlər bunlardır. Musanın qanununda, peyğəmbərlərin kitablarında və Zəburda mənim haqqımda yazılanların yerinə yetirilməsi lazımdır." Bundan sonra müqəddəs yazıları anlamaq üçün onların zehnini açdı. İsa onlara dedi: "Belə yazılıb: Məsih əzab çəkib üçüncü gün ölülər arasından dirilməlidir. Yerusəlimdən başlayaraq bütün millətlərə günahların bağışlanması üçün tövbə onun adı ilə vəz edilməlidir. Siz bu hadisələrin şahidisiniz. Budur, mən öz atamın vəd etdiyini sizə göndərəcəyim. Sizsə ucalardan gələn qüvvəyə bürünənə dək bu şəhərdə qalın.